1980-ci ilə qədər istehsal olunmuş 100-dən artıq klassik avtomobil. Bu möhtəşəm avtomobillərin bir araya toplanmasında səbəb klassik avtomobillərin növbəti yürüyüşü oldu. Klassik avtomobillərin ənənəvi yürüyüşündə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva da iştirak edib. Yürüyüş üçün qeydiyyatdan keçən şəxsi avtomobillərlə yanaşı Heydər Əliyev mərkəzində nümayiş etdirilən klassik avtomobillər sərgisinin eksponatları da yürüyüşdə iştirak üçün hazır vəziyyətə gətirilib. Yürüyüşdə 1930-cu ildə istehsal olunan Ford Model A, 1933-cü il istehsalı olan Fiat Balilla və bir sıra nadir nümunələri görmək mümkün idi. Retro avtomobillərini qeydiyyatdan keçirən həvəskarlar bu ənənəvi yürüyüşün onlar üçün bir şans olduğunu deyiblər. 57-ci ildir, Qaz 69 Gorkovski Avtomobil Zavodunun istehsalıdır. Kolleksioneram, hər il 2 maşın, 3 maşın, baxır maşınlarımızı onları bura gətiririk ki, bu cəmaat görsün. 58-ci il maşınıdır. Bizdə elə necə qalıb, 62 yaşı var. Özüm də pilot işləyirəm, ancaq maska sürürəm. Xarici maşın sürməm. Bir dənə də maşınım var, o da 412-dir. Atamdan qalıb, 58 aprel ayındandır bizdədir bu. Markası Zimdir, 1955-ci ilin istehsalıdır, 2000-ci ildə məndədir. Necə vəziyyətdə idi siz onu alanda? Çox bərbad vəziyyətdə idi. Bütün detallarını dəyişmişik hamısını, restavrasiya eləmişik. 53-cü ildir. Mən onu xardasa 72-də almışam, özüm düzəltmişəm onu. Yəni, maşın işləyir də normal, yadigardır. Tamaşaçılar da hər zaman filmlərdə izlədikləri avtomobilləri bir arada görməkdən məmnun idilər. Çox xoş oldu. Belə tədbirlərin tez-tez keçirilməsi yaxşı olardı. Gənc nəsildə keçmişdə olan avtomobillərlə tanış olmaq imkanı qazanardı. Ən çox hansı avtomobil xoşunuza gəldi? Mən ən çox Continental. Bu avtomobil xoşuma gəldi, BMW. Bir də orada ağ rəngdə maşın xoşuma gəldi. İstəyirəm ki, belə bir avtomobil olsun özümün də şəxsən. Yürüyüşdən öncə klassik geyimlərin müsabiqəsi də keçirilib. Münsiflər heyəti tamaşaçılar arasında ən yaxşı geyinən şəxslərin seçimini edib. Özünə məxsus həm retro, həm də modern bir balaca. Birazdan Bakı küçələrində tam başqa bir əhval-ruhiyyə yaşanacaq. Bakı sakinləri sanki ötən əsrin ortalarına səyahət edəcəklər. Artıq 6-cı dəfədir keçirilən klassik avtomobillərin yürüyüşü bir neçə dəqiqədən sonra başlayacaq. Nəhayət, klassik avtomobillərin yürüyüşünə Heydər Əliyev mərkəzindən start verilib. Klassik avtomobillər Bakının müxtəlif küçə və prospektlərini dövr eləyərək yenidən Heydər Əliyev mərkəzinə dönüblər. Elman Bakuvi, Xəyyam Nizamoğlu, ATV Xəbər.